Qalxanvari vəzi orqanizmdə gedən mübadilə proseslərini tənzimləyir. Onun hormonları bütün metabolik prosesləri sürətləndirir. Zülalların və yağların parçalanması, karbohidratların mənimsənilməsi. Qalxanvari vəzi hormonları müxtəlif mənbələrdən orqanizmin yaşaması üçün lazım olan enerjinin alınmasını təmin edir. Orqanizmin əsas enerji mənbəyi karbohidratlardır. Əgər qəbul olunan qidada karbohidratlar çatışmırsa, orqanizm öz enerji ehtiyaclarını ödəmək üçün piyləri parçalamağa başlayır. Məhz bu prinsip arıqlamaq məqsədi ilə tutulan bütün pəhrizlərin əsasında durur. Karbohidratların daxil olması məhdudlaşdırılır və piylər əriməyə başlayır. Piylər istifadə olunduqdan sonra stres vəziyyətinə düşən orqanizm öz əzələlərini əritməyə başlayır. Bu hal uzun sürərsə insan skeletə oxşamağa başlayır. Anoreksiyadan əziyyət çəkən insanlarda da bu cür görünüş olur. Bəzi qalxanvari xəstəlikləri və pozulmaları zamanı qalxanvari vəzinin fəaliyyəti sanki yavaşıyır və nəticədə vəz daha az miqdarda hormonları istehsal etməyə başlayır. Bu hal hipotireoz adlandırılır. Hipotireoz zamanı orqanizmin mübadilə prosesləri ləngiyir. Orqanizmə daxil olan qidalı maddələr çox asta parçalanır və nəticədə hətta az qida qəbul edən insan artıq çəki almağa başlayır. Bundan əlavə orqanizmdə mayenin yığılması prosesi baş verir ki, bu da çəkinin artmasına səbəb olur. Bu səbəbdən əgər hiss etsəniz ki, az qida qəbul etməyinizə baxmayaraq çəkiniz artır, mütləq endokrinoloqa müraciət edin və lazım olan analizləri verin, yəni TSH, T3 və T4. Xəstədə hipotireoz aşkar olunduqda ona bədəndə çatışmayan qalxanvari vəzi hormonları təyin olunur ki, nəticədə vəzi fəaliyyəti normallaşır və insanın çəkisi də azalır. Bəzi hallarda qalxanvari vəzi əksinə sürətlə işləməyə başlayır. Buna isə hipertireoz deyilir. Nəticədə isə mübadilə prosesləri sürətlənir və həmişəki qaydada qidalanan insan səbəbsiz olaraq kəskin arıqlamağa başlayır. Qalxanvari vəzi xəstəliyinə el arasında zob xəstəliyi də deyirlər. Əziz dostlar, bu videomuzun da sonuna gəldik. Əgər videolarımızı bəyənirsinizsə, onda kanalımıza abunə olun, videolarımızı like eləyin, komment yazın və növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın.